Öskürək siropları uşağın öskürəyinə kömək edərmi? Belə ki, dəyərli valideynlər, pediatriyada öskürən uşağa təyin olunan bitki tərkibli və ya digər öskürək siroplarının uşağın öskürəyini kəsmək kimi bir xüsusiyyəti, ümumiyyətlə bu dərmanların effekti sübuta yetirilməmiş bir dərmanlar olduğuna görə və ya bəziləri uşaqda əksinə yan təsirlərə səbəb ola biləcəyinə görə, öskürəyin şiddətini daha da artıra biləcəyinə görə pediatriya 5 yaş altı uşaqlara öskürək əleyhinə siropların istifadəsi biz həkimlər tərəfindən tövsiyə edilmir. Öskürək üçün əla vasitə ilk növbədə sudur. Öskürən uşağa çoxlu su vermək, bəlğəmin, belə deyək, bronxlardan sekretin özlülüyünü azaldaraq onun xaric edilməsini asanlaşdırdığı üçün öskürək əleyhinə yaxşı effekt verir. Bundan başqa təbii vasitələrdən olan bal öskürək əleyhinə ən yaxşı öskürək vasitələrindən biridir və 1 yaşdan aşağı uşaqlara isə bal istifadə edilməməlidir. Buna mütləq nəzər almalıyıq. Bundan başqa öskürəklərin müalicəsində əsas səbəbə yönəlik müalicə aparılmalıdır. Yəni uşaqda öskürəyin səbəbi sinusitdirmi, bronxitdirmi, pnevmoniyadırmı və ya göy öskürəkdirmi? Xəstəliyin səbəbini tapdıqdan sonra ona yönəlik tədbirlər görülməli və həmçinin allergik öskürəklər və digər öskürəklərin simptomatik müalicəsi üçün inqalyasiya vasitələri həkiminiz tərəfindən tövsiyə edilən dərmanlar və doza larla edilə bilər.